Mövlanada var. İlahi, mən elə bir an istəyirəm ki, səssiz, sözsüz səninlə dəm tutum. Bəh, bəh, söz olmasın. Söz də maneədir hətta. Bir çox var elə hallar ki, Bəli, söz elə bir maneədir. andır ki, deyirsən ki, xahiş edirəm, söhbət olmasın, sakitlik olsun. Sadəcə sakit olmaq istəyirəm. Səssiz. Bu da elə bir andır, elə bir məqamdır. Amma sözün özünün də dəyəri var da. Müasir psixoterapiya odur, sözlə müalicə, sözün gücü. Sevənlər tutdu dünyanı, sevdi, unutdu dünyanı. Mən də sevdim, bu dünyanın ən gözəl sözünü aldım. Ramiz Rövşən. Aldım sözün ağrısını, yavanını, yağlısını, neçə sözün əyrisini düzəldib düzünü aldım. Məni də yola saldı söz. Mən getdim, sizə qaldı söz. Yenə təptəzə qaldı söz. Mən sözün tozunu aldım.